Bizi Birləşdirən Mədəniyyət kanalında yenidən sizə maraqlı məlumatları çox dəyərli qonaqlarımıza təqdim etməkdə davam edirik. Elə növbə gəldi çatdı növbəti qonağımıza. Əgər xatırlayırsınızsa, verilişimiz başlayanda mən bu barədə sizə məlumat vermişdim. Amma hal-hazırda qonağımız buradadırsa, mövzunu elan edib, belə onunla bərabər söhbətimizə başlamaq istəyirəm. Bilirsiniz ki, Livanda məhz beynəlxalq, deməli, turizm festivalı keçirilmişdi. Azərbaycan da orada iştirak eləmişdi və birinciliyə layiq görülmüşük 18 ölkə arasında. Bununla bağlı studiyamıza çox dəyərli qonağımıza dəvət etmişik. Belə ki, Azərbaycan Milli Kulinariya Assosiasiyasının prezidenti, əməkdar mədəniyyət işçisi, tarix üzrə fəlsəfə doktoru, şöhrət ordenli ziyalımız, çox dəyərli kulinar Tahir Əmraslanov bizim qonağımızdır. Tahir müəllim, sabahınız xeyir olsun, xoş gəlmisiniz. Əslində danışmaq istədiyimiz mövzular o qədər çoxdur ki, özüm də bilmirəm hansından başlayım. Amma istəyərdim ilk olaraq bizim üçün doğma və əziz olan milli mətbəximizin əvəz olunmaz yeməklərindən biri, dolma məsələsi bütün şübhələrə son kitabı haqqında danışaq. Nəzərə alsaq ki, bundan öncə rus və ingilis dillərinə tərcümə olmuşdu. İndi isə özbək dilinə tərcümə olunub və kitab artıq çap olunub. Bu münasibətlə də ürəkdən sizi təbrik edirik. Nəhayət ki, bütün dünya bilsin ki, bu dadlı, ləziz, çox çeşidləri olan yemək Azərbaycan milli yeməklərindən biridir. Söhbət dolmadan gedir. Sabahınız xeyir, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Bilirsiniz, kitabın yazılmasının səbəbi var. Yadınızdadır, son birinci ildə cənab prezident bizim Ali Baş Komandanımız, indi hamımızın dünyada bəlkə də yeganə sevilən prezident də hali tərəfindən təkcə hürmət qoyu Qarabağı bizə qaytaran böyük şəxsiyyətimiz İlham Əliyev çıxışında dedi ki, ermənilər indiyə qədər bizim milli mətbəximizə uğurlayırlar və bunu müxtəlif yollarla öz adlarına çıxırlar. Amma xörəklərimizin adları da Azərbaycancadır. Əgər ermənidən soruşsan ki, dolma nədir bilməyəcək. Çünki bu söz erməni sözü deyil. Buna görə də biz, bu bizi çox incidir və biz öz milli mədəni dəyərlərimizi, irsimizi qorumalıyıq. Bəli. Yəni biz bu əmri alandan sonra dalbadal dolma festivalları keçirildi və dolma UNESCO-ya getdi və Azərbaycanın irsi kimi təsdiq olundu. 381 dolma nüxsəsi kitabı Azərbaycanca çap olundu və o kitab dünyanın ən yaxşı kulineriya kitabı oldu və Nobel mükafatı ev muzeyinə qoyuldu. Çox vacib məsələlərdir, ciddi adımlar atılır. Və bu prezidentin tapşırığı Ali Baş Komandan bizdən ötürə əmirdir və bu növbəti kitab da buna görə yarandı. İcazənizlə. Bu kitab ilk kitabımdır ki, heç vaxt 200 dil eləməmişim. Bu 200-dür. Bir yüzü İngilizcədir, bir yüzü Rusça. Bəli. Və artıq özbək dilinə də tərcümə olunub, çap olunacaq. Olundu yoxsa? Türk dilinə də tərcümə olundu. Özbək dilinə də bunu tərcümə elədi. Türk dövlətlərinin siyasətinə dəstək fondunun sədri hörmətli Rüstəm Nüsrət müəllim. Və Allah qoysa, İstiqlal yayda artıq məktublar gedib, məndə olan məlumata görə həm prezident aparatımıza, həm diaspora dəstək bizim agentliyimizə Leyla xanım Əliyevanın İstiqlal şeirinə, Abbas Qulu Nəcəfzadənin yazdığı musiqisi 10 dildə artıq, 10 dildən daha çox dildə bu mahnı səslənib tərcümə olunur. Onun təqdimatı olacaq. Həmin zamanda orada bizim bu kitabların da qırğız, türk və türk, qırğız və özbək dillərindəki tərcümələri də orada təqdim olunacaq. Burada 9 istiqamətdən dolmanın niyə Azərbaycana məxsus olduğu erməni alimlərinin dilindən göstərilir. Həmi dini cəhətdən, həmi qabığı, həmi içi, həmi etnoloji cəhətdən, həmi tarixi, kulinariya kitablarında. Artıq bütün erməni alimləri, akademiyalar yığılsa belə bu kitabı cavab verə bilməyəcəklər. Bu artıq biz nöqtəni qoyduq. Və mən buradan çox təşəkkür edirəm yenidən Nüsrət müəllimə ki, bu işi gördü. Və kitabın ilk təqdimatı da böyük Livanda oldu. Orada bütün ölkələr gələ bilməmişdilər COVID-ə görə. 17 ölkə var idi. 18-ci ölkə də var idi, o yarışa girmədi. 18 ölkənin qarşısında kitab təqdim olundu və onlara paylandı. Ondan sonra Livandakı səfirliyimizdə bunu təqdim elədik. Kitab artıq ayaq açıb yeriyir dünyaya, çünki İngilizcə, Rusça olduğu üçün və hər yerdən də rəylər gəlməkdədir. Məncə bu iş davam eləyəcək və mən buradan minnətdarımı bildirirəm. Biz Livana girəndən, aeroportdan, təyyarədən, düşəndən, təyyarəyə minənə qədər
bizim Livan'daki səfirimiz Ağasəlim müəllimin himayəsi altındaydıq. Bizi bir an belə tək buraxmadı və bizim bütün tədbirlərimiz də orada yanımızda oldu. Mən çox-çox təşəkkürümü bildirirəm Xarici İşlər Nazirinə, daimi olaraq səfirlərimiz yanımızdadır. Və əlbəttə ki, bu səfərimdir. Çox gözəl. Siz elə qeyd etdiniz ki, 18 ölkənin iştirak etdiyi həmin o Livanda siz bu kitabı təqdim etdiniz. Amma Livana başqa məqsədlə eyni zamanda getmişdiniz. Çünki Beynəlxalq Turizm Festivalında Azərbaycanı təmsil elədiniz. Azərbaycan birinci oldu. Əslində, rəqiblərimiz kifayət qədər güclü idi. Nəzərə alsaq ki, Türkiyə kimi mətbəxi çox zəngin bir ölkə var idi. Qardaş ölkə olsa da rəqib idi orada, elə deyilmi? Səhv etmirəmsə, ikinci yerə Türkiyə, üçüncü yerə Özbəkistan layiq görüldü və birincilik nə gözəl ki, Azərbaycanımıza gəldi sayənizdə. Pakistan idi. Məsələn dədir ki, orada Türkiyə bizə rəqib deyildi və biz Türkiyədən qabağa keçmədik. Türkiyəni yanımıza aldıq sadəcə olaraq. Əlbəttə. Bunu da çünki orada da... Amma vurgulamaq lazımdır. Beynəlxalq münsiflərin sədri mən idim. Artıq bir neçə illərdir ki, mən artıq sadəcə münsifli yox sədri eləyirəm müxtəlif çempionatlara. Və çox ağır yarış keçirirdi, həm də orada birinci dəfə idi. Yarışlar turizm yarışları deyil, orada kulinariya turizm təşkilatıdır. O təşkilat Dünya İslam Kulinariya Təşkilatının üzvüdür deyən, onlar təşkilləmişdilər. Dünya İslam Kulinariya Birliyi də onları dəstəkləyirdi və biz orada o yarışları keçirdik. Birinci kuboku Azərbaycan aldı. Təkcə Azərbaycan deyil, bilirsiniz ki, igidi deyirlər qılıncından və süfrəsindən tanıyarlar. 8 noyabr 20-ci ildə bizim Ali Başkomanda Müzəffər Sərkərdəmiz bizi Şuşada qılıncımızdan tanıtdı. Mehriban xanım da 2021-ci il yenə 8 noyabrda Lənkəranda bizi süfrəmizdən tanıtdı. Lənkəran dünya qastronomiya şəhəri oldu. Və əlbəttə ki, biz borcumuz idi ki, bu dəstəkliyə ilk dəfə buradan biz Lənkəran komandası yaratdıq. Lənkəran aşbazlarını topladıq. Və onlara treninglər keçdik. Bir də, əlbəttə ki, Lənkəranın yanında Qarabağda olmalı idi. Qarabağ komandasında nümayəndəsi var idi. Və bu komanda ilə ora getdik və bir gün, axşam, deməli, birinci gün biz Lənkəran Dünya Qastronomiya Şəhəri təqdimatını keçirdik. Lənkəranın bəzi nimətlərinin çayı, çay mədəniyyəti əsasında Lənkəran dururdu. Lənkəranın çayı, limonu. Nabatı, çünki 50-ci illərə qədər orada şəkər qamışı yetişirdi və s. sonra orada peşə məktəbi var, onların hazırladığı xalçanı, sonra orada Araz Yağov tərəfindən hazırlanmış Qarabağ çay dəsti var bütün rayonlarımız, onları təqdim elədi, hədiyə elədi, hər bir adama orada gələnlərin hamısını hədiyələri verdi və Lənkəran harada yerləşir, necədir, niyə ora qastronomi paytaxt olub? Əslində, işiniz çətin olub, çünki vaxt çox qısa olub, 4 gün ərzində keçirildi bu. Hər gün bizim təqdimatlar gedirdi və bu təqdimatların içində bunlar da gedirdi. Çünki axırıncı günlə ağır gün idi, həmi mükafatlandırma, həmi seçkilər idi. Dünya İslam Kulinariya Birliyi platformasına seçkilər gedirdi və mənim namizədliyim verilmişdi. Belə icazə verin, təbrik eləyək. Çünki İslam Dünyası Kulinariya Assosiasiyasının yeni prezidenti məhz Azərbaycandan Tahir Əmiraslanov seçildi. Bu da növbəti bir uğurunuzdur. Təəssüratlarınız bizə maraqlıdır. Tahir müəllim, gözləyirdiniz mə? Mən həmişə dediyim kimi, mən bir şey eləməmişim. Mən bu millətin, xalqımın, onların yaratdıqlarının güzgüsü olmağa çalışmışam və belə demək mümkünsə, məncə prezident seçilən mən yox, Azərbaycan millətinin yaratdıqlarının güzgüsüdür. Və çalışacaq bundan sonra da daha güclü işlər görək. Deməli, bu Assosiasiya 2016-cı ildə yaradıldı, gəncdir. Amma gənc olmağına baxmayaraq. Bir çox işlər gördü. Halal zirvədən də biz kubuk gətirdik. Erdoğan patronaj altında keçirilir o da. Birinci kuboku gətirdik. Lənkəran mətbəxini, Lənkəranın özünü süfrədə əksilətdirdik. Qarabağda qələbəmizlə Lənkəranda olan qələbəni bir boş qaba qoyduq. Çox gözəl, çox gözəl. Azərbaycanın bütün bölgələri zəngindir. Əlbəttə, amma indi ora Lənkəran küfdir. Biz oranı eləməliyik ki, orada əhali də pul qazansın, turist gəlsin, əhali oradan getməsin, İrandan sərhəddir də bu vacib məsələdir. Və yeri gəlmişkən, həmin o festivaldan görüntüləri də biz təqdim edirik. Orada yekdilliklə seçildik. İndi əsas məqsədimiz İslam
mətbəxini. Halal mətbəxi ortaya koymak, halal artık standartlar işlenib. Bu halaldan başka, halal mətbəxlərdən başka İslam Michelin olan Hilal Star var. Bəli. Yəni Monstar. Bunun üstündə daha da gücləndirir, işler gedir. Və halalın çox sağlam olduğu və dünyaya gəlməyə. Bu həm də gələcəkdə xaricdən gələn dindar turistlerin, pilgrim turistlerin ki gəlirlər bura, müsəlmanlar, ailələrin, ənərəblər, obirlər, onlar halal seçim edə bilsinlər özlərinə. Halal yeri axtırlar. Halal qida anlayışı var idi indiyə qədər, amma halal pişirmək və halal xidmət anlayışları yox idi. Biz bunları birləşdirdik, halal kulinari anlayışı yaratdıq. Və bunlar Azərbaycan ideyalarıdır, bir çoxları burada patent olunub. İndi bunun üstünə gedəcəyik. Yəqin ki, bu yaxınlarda biz istəyirik ki, artıq bu səfirləri yığaq, amma əvvəlcədən mən əlbəttə ki, müraciət edirəm və yazacağım da, mən öz rəhbərimin, Ali Başkomandanın, çünki o dedi ki, mən bilirəm nəyi, nə vaxt, harada, bir xeyir duasını Mehriban xanımın, prezidentimin xeyir duasını alandan sonra o bir ölkələrlə, İnşallah başlayacak işlemeye. Ne ben güzel. Bunu gözlüyorum ki bir xeyir dua versinler. Planlarınız çok güzeldi. Ümid edirik ki elə 2022 yıl necə ki uğurla başlayıb birinciliyi Azərbaycana getirmişsiniz. 18 ölkə arasında məhz bu festivalda Azərbaycan birinci oldu. Biz heç ikinci olduğumuz olmayıb. 30 ildən ki birinci olmuşuq. Bu, çünkü yenə deyirəm mən milletin güzgüsü olmağa çalışıyor. Bəli, mətbəximiz zəngindir. Bütün bölgələrimiz zəngindir. Bunu prezident Qarabağda da sübut elədi ki, biz birinci, birinci də olacağıq. Bəli, tamamilə İnşallah, indi deyibdir də, həmişə dediyini eləyir ki, indi İravana gedirik də. İnşallah, inşallah. Qəlibə daim Azərbaycan olsun deyirik. Qısaca... Və İravan mətbəxi kitabımızda dünyada birinci oldu. O da Nobel mükafat evindədir. O da prezidentimizin İravana gedirik sözünə görə qoyuldu ortaya ki, o da mədəniyyətimizin və qorumalıyıq bir hissəsidir. Və 5 ildə onun üstündə işlədik. Amma Ali Başkomandan nə desə onu eləməliyik də. Biz təkcə səs verib seçmənə deyil ki. Əlbəttə, onun sözü ilə çözəcəksə biz nə üçün burada? Tahir müəllim, hamımız öz sahəmizdə inanın ki, vətənə bu cür xidmət etməliyik. Belə olduğu halda Azərbaycan hər zaman bugünkü kimi güclü olacaq. Prezidentin sözü ilə düşməməlidir ona. Bu belə şey olar. Bu belədir, bu daima belədir və belə də olacaq. Çox sağ olun deyirik sizə. Tahir müəllim, minnətdarıq. Yenidən uğurlarınıza sevinmə ümidi ilə deyirik. Şad xəbərlərlə gəlin. Hər zaman qapımız üzünüzə açıqdır. Səhər çağı isə davam edir. Sözü musiqiyə vermək istəyirik. Çox dəyərli musiqiçilərimiz Bəhruz Zeynal bizim qonağımızda. Eyni zamanda piyanoçu Rövşən Yusifov. Təşəkkür edirik. Növbəti bir musiqi səslənəcək. Tahir bəy, dəvət edirik bizimlə bərabər. İfanı dinləyək. Xoş gördük.